2019-cu ilin 24 iyulunda Mi-29 təyyarəsinin qəzaya uğraması nəticəsində şəhid olan polkovnik leytinat Rəşad Ataçıyevin qayınatası politoloq Qabil Hüseynli hadisə ilə bağlı Şərqa saytına açıqlama verib. Saytda məştaxçıların maraqlandıran əsas sual isə Nəzməddin Sadıqovun bu işdə əlinin olub-olmama ehtimalıdır. Qabil Hüseynli müsahibəsində bildirib. Rəhmətlik Rəşadın hərəkətlərində hər hansı bir nöqsan tapılmayıb. O təyyarəni Təyinatlara uyğun idarə edib. Döyüş təlimindən sonra geriyə qaydarkən təyyarəyə xarici təsirlər olduğu üçün bədbəxt hadisə baş verib. Rəşad özü də havada olarkən ağır yaralanıb. Sonuna qədər texnikanı katapult etməyib, onu xilas etməyə çalışıb. Bütün bunlar belə düşünməyə əsas verir ki, təyyarəyə kənardan yad cisim və qüvvələr təsir edib. Hətta Rəşadı ağır yaralayıb. Təyyarənin quşlarla toqquşmasına isə inanmıram. Buğشته Nəzəməddin Sadıqovun əlinin olub-olmamasına daha yanaşmalarə gəlincə, politoloq bunları söyləyib. Nəzəməddin Sadıqovun o vaxta fikirləri müsbət deyil, lakin onun bu məsələyə qarışması və günahkar olması barədə heç bir fikrim yoxdur. Belə bir məlumata maliç deyiləm, amma bu hadisədə suğəs elementləri var.